At da onu, aç xəstəmizi qoyaq yatsın. Harada? O 402 niyə bağlıdır? Orada kişiləri yoxdur. Buraya bura, bura, bura 402. Onun açarı məndə yoxdur. Dikimdən açarı biz gəlir. Xəzəyə qədər səhər axşam saat 4-ün yarısında evə gəlir. 4-ün yarısında. Xəzəyə açarı niyə görə görürəm xəzəyə? Sabah səhər gəl gözləriş edir. Söhbənin müdürü kimdir? Bunun adı bizə var. Nadirə xanım. Kim? Nadirə xanım. Nadirə xanım. Bəli, bəli. O apar açarı. Xeyr. Xəzəyə qədə olur açarı. Təsərrüfat başçısında. Gecə kimsə alıb sizi gəlir. O mənim deyir. Yenə deyirəm onu. Bax aşağıda baş həkimin müavini bizi göndərdi. Adı nə idi? Mahir. Mahir müəllim. Mahir müəllim göndərib deyib xəstə kimi yerləşdir. Deməyib ki, aparıb. Siz qurban olun, bu xəstə qara ciyərdən əziyyət çəkir, aparıb atmanın içinə soxursunuz. İndi başqa xəstəlik qapsın bunu. Olmaz axı. Hamısı bir yerdə. Mikrob bir buna. Palata boş olurlar. Niyə görə salırsınız başqa yerə? Bu palatanı atma xəstəni bura yerləşdirməkdir. Lüks palatalara bağlamısınız deyir. Lüks palatalar starşı deyirəm. Xəzəyəkənə müdür onu həll edirlər. Lüks palata, dövlətin palatasını. Bəli, onlar həll edirlər. O mənim deyil. Mən adi məşəstirəm. Onların dediyini düz eləyirəm. Zeyd bu bəlkə əlaqə saxlayasan. Ki açar Xəzəyəkan adı nədir? Lalə. Təsərrüfat müdürüdür də. Təsərrüfat başçısı, bəli. Şey də qoymurlar, xaladenik də deyir, saat 4-da bağlı. Bağlayırlar. Xaladenik yeməklərinizi bankaladı, bax burada pizzerlərinizi.